Deməli, 65 yaşında qadın xəstə sol ətraflarda zəif şikayətləri ilə klinikamıza müraciət eləmişdir. MRT müayinəsində sağ təpəgicgah paylarında böyük həcmdə törəmə aşkar edilmişdir və biz xəstəni əməliyyat masasına aldıq. Şiş çarlıqdı. Bu əməliyyatın özəlliyi ondan ibarətdir ki, biz Türkiyədən bir komandanı dəvət elədik. Əməliyyatın içində hər hansı bir hərəkət pozulması olmasın deyənə əməliyyat daxili bir neuromonitorizasiya komandasını dəvət eləmiş. Bu gördüyünüz dalğalar xəstənin aşağı və yuxarı ətraflardan gələn dalğalardır. Əməliyyatın içində hər hansı bir ətrafa gedən sinirlərdə bir toxunuş olduqda bu aparatın, bu cihazın vasitəsilə bizə bildiriləcək ki, biz hərəkət mərkəzinə çox yaxınıq. Şükür Allaha belə bir hal baş verməyib. Bu komandanın sayəsində xəstənin əməliyyatdan sonra hər hansı bir iflic qalma ehtimalı aradan qalxır. Hastanın başlangıç değerlerinde sol alt ekstremite olmak üzere değerler düşük verildi. Vaka sonunda tümör alındıktan sonra sinyallerde de görüldüğü gibi bariz bir artış görülmekte. Tüm vaka boyunca motor korteksine yaklaşmalar ve dokunmalar cihazın MG takibinde izlendi. Doktor bilgilendirildi. Hastanın duysal ve MET değerleri EMG'si kontrol edildi. Güzel bir şekilde işledi. Solmaz Komi necesiniz? Yaxşıyım. Her şey yaxşıdır. Her şey yaxşıdır. Əzələ gücü eynidir. Her iki eynidir. Ətrafda. Valla eynidir. Eynidir. Problem yoxdur. Əllərdə bəs? Qolumda da, əlumda da eynidir. Tamam. Neçə yaşınız var? 65 olacaqdır. Allah qoysun. Tamam, tamam. Hal-hazırda ne şikayetiniz var sizin? Heç bir şikayetiniz yok. Eyvallah. Evdekilere ne demek istiyorsunuz? Evdekilere can sağlığı, can onlara kurban olsun. Sağ olun, çok sağ olun.